İnsanın bu həyatda uğur qazanması üçün onun ətrafında lazımlı şəxslərin, yaxşı dostların olması vacib şərtlərdəndir. Bu dostları, lazımlı tanışlıqları qazanmaq üçün isə insan digərləri üçün maraqlı olmağı bacarmalıdır. Bəs maraqlı insan deyəndə nə başa düşürük? Və hər kəs maraqlı insan ola bilərmi? Sorğumuzu bu sualla başlayırıq. İnsanların maraqlı edən pul var, yəni ki. Aktiv həyat tərzi. Maşın, pul, iş. Maraqlı olmağın ən vacib şərtlərindən biri yəqin ki, özünə inamdır. İnamsız insanlar heç kim üçün maraqlı deyil. Belələri yalnız onları ələ salmaq istəyənlər üçün maraq obyekti ola bilər. Özünə inamlı insanlar isə əksinə, çoxları üçün nümunə olur. Ətrafdakılar öz hərəkətlərində, davranışlarında onları təqlid etməyə çalışır. Bəli, özümə görə. Niyə? Çünki həyat mənim üçün maraqlıdır. Bəli. Niyə? Çünki vaxtımı səmərəli işlərə sərf edirəm. Bəli. Niyə? Həyata pozitiv baxıram. Növbəti vacib xüsusiyyət maraqlı həmsöhbət ola bilmək bacarığıdır. Bunun üçün isə hər tərəfli dünya görüşünə, müəyyən savada və yumor hissinə malik olmaq lazımdır. Bəs görəsən, insanlar öz üzərində işləməklə maraqlı insana çevrilə bilərmi? Bəs bunun üçün nə etmək lazımdır? Yəni, həyatda bir problem olmasa öz üçün maraqlı ola bilər, yəni ki. Vaxtını səmərəli keçirməlidir, səmimi insanların həyatında olmalıdır. Dərin düşüncəli olmalıdır. Həyata pozitiv yanaşmalıdır hər kim. Və nəhayət, haqqında çoxlarının bilmədiyi, amma bəlkə də ən başlıca nüans. İnsanların hamısı unikaldır. Bizim hər birimizin yalnız özümüzə məxsus xüsusiyyətlərimiz, maraqlı cəhətlərimiz var. Ətrafdakılar bunu çox vaxt qəribəliklər adlandırırlar. Buna görə də insanlar bu özəlliklərini gizlədir və hamı kimi olmağa çalışır. Amma bu böyük səhvdir. Məhz həmin o fərqli cəhətlərimiz bizi digərləri üçün daha maraqlı edir. Həm də özü olan insan ünsiyyətdə daha səmimi təsir bağışlayır ki, bu da bizim cəlb ediciliyimizi artırır. Biz bilirik ki, insanlar fərqlidirlər. Buna görə də hər bir insan fərqli xüsusiyyətlərinə görə maraq dairəsində ola bilər. Kimisi xarici görünüşü, kimisi danışığı, kimisi də gördüyü işlərlə digər insanların marağına səbəb ola bilər. Buna əsasən də maraqlı insan necə olar, onu fərqləndirən əsas xüsusiyyətlər hansılardır, sadalmaq mümkün deyildir. Elə isə başladıq. Əvvəlcə mövcud maraqlılıq dərəcəmizi müəyyən edək. Hansı çatışmayan cəhətlərimiz və üstünlüklərimiz var? Bunu yaxın ətrafımızdan, inandığımız şəxslərdən soruşa bilərik. Sonra isə fəaliyyət planı qurub ona uyğun işə başlamaq. İlk addım kimi çoxlu kitab oxumaqla başlamaq olar. İnanın ki, bunun müsbət təsirini tezliklə görəcəksiniz. Nəinki siz ətrafınız üçün, ətrafınız da sizin üçün daha maraqlı olacaq. Maraqlı insana çevrilmək üçün sırf bunlar etdirmək mənim fikrimcə düzgün deyildir. Və yaxşı olardır ki, başqa insanlara yaxşı mənada örnək nümunə olacaq işlər görək ki, ətrafımızdakıların diqqət mərkəzinə çevrilib müəyyən mənada onların marağına səbəb olaq. Maraqlı insana çevrilmək istiqamətində müəyyən addımlar atdıqdan sonra sizin ətrafdakılar üçün yenə də maraqlı olmadığınızı aşkar etsəniz, bu deməkdir ki, ətrafınızı dəyişmək zamanıdır. Sizin maraqlarınız üst-üstə düşmür. İşgüzar Mehman və Elçin.